Ana övladının qoxusunu onun hərbidə geydiyi papağından alır. İyisi qalsın deyə İradə ana onu xüsusi telefon torbaya büküb saxlayır. Söhbət Mingəçevir sakini Ülvi Qulamlıdan gedir. İgid, vətənpərvər gənc bugün 24 may tarixində cənnətdə 27 yaşını qeyd edir. Anası İradə Qulamova Ülvinin zəhmətkeş bir övlad olduğunu deyir. Atasını 10 il öncə itirdiyindən ailənin yükü də elə onun üzərinə düşüb. 2018-ci ildən maxey olaraq ordu sıralarında xidmətə başlayır. 44 günlük vətən müharibəsinə topçu kimi qatılır, amma komandirlərindən xahiş edib düşmənlə üz-üzə döyüşmək istədiyini bildirir. İki oğul anası olan İradə Qulamova böyük oğlu Ülvünü evləndirməyə hazırlaşırmış. Oğlu da anasına müharibədən qələbə ilə qayıdıb ailə quracağını söz veribmiş. Amma təəssüf ki, arzuları yarımçıq qalıb. Qabaqda döyüşdü, 10 gün idi. Şəhid oldu. Arzuları çox. Bu ilə planlaşdırmışdı, demişdi. Qıstab bu il evlənəcəm, özü dedi. Dedi, qıstab bu il evlənəcəm. Dedim, mən taparam, yəni istəməzsən. Dedi, yox, sən kimi desən, onu da alacaq. Qoy, müharibə qutarsın, bitcə xeyrsinə. Allah qoysa, mən dəcə səs salaram, qoy, məğrəbə gülü, kimlərdir. Tanış biliş qızdan zaddan varsa. Qismət olmadı. Çox arzuları, həqiqətən arzuları. Ya, bu ilə çox şey planlaşdırmışdıq. Sirdaşım idi mənim, hər şeyim idi. Oktyabrın 20-sində Tərtər Ağdərə istiqamətində şəhidlik zirvəsinə ucalan Ülvi Qulamlı ölümündən sonra vətən uğrunda və Laçının azad edilməsinə görə medalları ilə təltif edilib. Ayşə Məmmədli, Rahim İbrahimoğlu, Dünya TV.